Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyul ayının 29-u 2024-cü il. Buyurun baxın. Birinci qarına erkək balalı birbaşı nə satılır? 3 gündür doğub əziz qardaşlar. Mal sahibinin dediyinə görə südü səhər axşam 15-16 litr iri bir maldır. Telefonda balaca düşün mal sahibi qeyd elədi. Qiyməti 3550 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Super bir maldır gördüyünüz kimi. Erkək balalıdır. 3 gündür doğub. İkinci qarına doğub. Əziz qardaşlar. Südü səhər axşam mal sahibinin dediyinə görə 15-16 litr. Real alıcılar buyursun əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Kim almaq istəyirsə buyursun, getsin, baxsın, saxsın, yoxlasın, alsın. Kanala da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa. Gördüyünüz kimi super bir maldır. Real alıcılar əlaqə saxlasın.